Sabahınız xeyir olsun Tofiq Ülfət, siz və hazırda Azərbaycan televiziyasını izləyən hər kəsi salamlayırıq. Bəli, sizin də qeyd etdiyiniz kimi biz hazırda Xətai rayonu Yusif Səfərov küçəsində yerləşən perinatal mərkəzinin qarşısındayıq və sizin də qeyd etdiyiniz kimi bugün səhəri bir xoş olmayan xəbərlə açdıq. Yanğın hadisəsi baş verdi mərkəzdə və yanğın mərkəzin 4-cü mərtəbəsindən başladı və təxminən ilk xəbər səhər 5-ə işləmiş, 5-in yarısı bax bu radələrdə çıxmağa başladı və təbii ki dərhal təxliyə işləri həyata keçirildi. Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları əraziyə cəlb olundular və onlar yanğını ən qısa müddətdə lokallaşdırdılar, söndürdülər və artıq yanğın tamamilə söndürülüb, təxliyə prosesi həyata keçirilib. İçəridə qalan var mı, vəziyyət necədir? Ümumiyyətlə bizə bu haqda məlumatı rəsmi şəxslər də var ərazidə və təbibin rəsmisi, İctimai Əlaqələr sektorunun müdiri Elnur müəllim məlumat verəcək. Elnur müəllim, salam, sabahınız xeyir olsun. Son vəziyyət nədir bu saatda, bu dəqiqəyə olan, sizdən eşidək. Bildiyiniz kimi hadisə gecə saat 3:35 radələrində baş verir. Baş vermiş hadisə ilə bağlı dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunublar və çox qısa zaman çərçivəsində yanğının qarşısını almaq mümkün olub. Hadisə ilə əlaqədar olaraq eyni zamanda Respublika təcili və təxirəsanmaz tibbi yardım mərkəzinin xüsusi briqadaları cəlb olunub. Təxminən 24 briqada bu saatlara kimi də işləyiblər. Yanğın baş verən zaman xəstəxananın müvafiq şöbələrində olan ana və uşaqların qısa bir müddət çərçivəsində digər xəstəxanalara köçürülməsinə, təxliyə olunmasına başlanılıb. Baş vermiş hadisə zamanı, hadisədən bir müddət sonra dərhal gecə saatlarında təbib rəhbərliyi də hadisə yerində olub və prosesi izləyiblər və bu saatlara kimi də körpələrin və eyni zamanda anaların digər təbibin tabiyyində fəaliyyət göstərən xəstəxanalara təxliyəsi davam etdirilir. Yəni, hazırda xəstə var mı içəridə? Hazırda yenə də 1-2 xəstə var, yenə də onların təxliyəsi davam etdirilir. Qeyd edim ki, onlar hansı ki vəziyyət o qədər də ağır olmayan uşaqlardır. Bilirsiniz ki, bura perinatal mərkəzdir. Burada kifayət qədər ağır vəziyyətdə olan uşaqlar hər zaman müəyyən nəzarət altında saxlanılır və o uşaqların yanğınla bağlı hər hansı bir təhlükəsizliyi yoxdur. Onlar təhlükəsiz şəkildə təbibin tabelində fəaliyyət göstərən digər xəstəxanalar, məsələn, kliniki tibbi mərkəzi, yeni klinika, sabunçu tibb mərkəzi, neftçilər xəstəxanası və digər tibb müəssisələrinə onların təxliyəsi həyata keçirilib. Bir neçə uşaq qalıb, onlar da yaxın müddət ərzində təxliyəsi başa çatacaq. Təşəkkürlər, bəli, hörmətli tamaşaçılar. Mən Zaurdan xahiş edəcəm, ərazini göstərsin. Bax, təxminən 4-cü mərtəbədə başlayıb və hazırda da şüşələrdən görmək mümkündür. Düzdür, içəriyə buraxılmır müəyyən təhlükəsizlik səbəbləri ilə bağlı. Amma hazırda bu məqam, bax, hazırda hətta şüşənin qırılması, şüşələr qırılıb gördüyünüz kimi pəncərədə və artıq insanların həyatı üçün bəlkə də təhlükə yaranır, həmin şüşə qırıntıları yerə tökülür. Və qeyd etdiyimiz kimi elə səhər saatlarından etibarən, hadisənin baş verdiyi ilk andan etibarən rəsmi şəxslər buradadır və Baş Prokurorluğun maşını, hətta əməkdaşları da əraziyə cəlb olunublar və onlar da bu işlə bağlı xüsusi araşdırmalar həyata keçirirlər. Hörmətli tamaşaçılar, və qeyd eləyək ki, 35 kvadrat metr ərazini əhatə eləyib və qeyd etdiyimiz kimi hazırda da içəridə hələ də xəstələr var, pasientlər var, ana və uşaqlar var və onların təxliyəsi davam eləyir və bundan sonra proses necə olacaq elə Azərbaycan televiziyası vasitəsilə növbəti saatlarda izləyə bilərsiniz. Hələlik bizim çatdıracaqlarımız bu qədər, söz sizdədir.